İyun 1-dən Miyanın əsas binasında görkəmli bəstəkar, Azərbaycan Bəstəkarlar İttifaqının sədri, Şərəf və Şöhrət Ordenli xalq artisti Miyanın müxbir üzvü Firəngiz Əlizadənin 75 illiyinə həsr olunmuş elmi sessiya keçirilib. Əvvəlcə görkəmli bəstəkarın həyat və yaradıcılığından bəhs edən Firəngiz Əlizadənin Yaradıcılıq Səhifələri adlı sənədli film nümayiş etdirilib. Tədbiri giriş nitqi ilə açan Miyanın vitse-prezidenti akademik İsa Həbbəyli, görkəmli bəstəkarı Miyanın prezidenti vəzifəsini icra edən akademik Arif Həşimovun adından salamlayıb və onu səmimi qəlbdən təbrik edib. Akademik İsa Həbbəyli Firəngiz xanımın yaradıcılığında əldə etdiyi yüksək nailiyyətlərin onun sənətinin böyüklüyünün bariz nümunəsi kimi vurğulayıb. Firəngiz Əlizadə Türk müsəlman dünyasının Avropanı fəth etmiş ən dəyərli bəstəkarlarından biridir deyən akademik Sahibbəyli, bəstəkarın əsərlərinin şərq və qərb musiqisinin sintezindən ibarət olduğunu qeyd edib. Əlavə edib ki, görkəmli bəstəkar Azərbaycan motivini və fəlsəfəsini qərb musiqisinin dili ilə dünya ictimaiyyətinə çatdırmaqdadır. Vitse-prezident onu musiqimizin böyük təntənəsi kimi qiymətləndirib. Bu, Ulu Öndər Heydər Əliyevin əsasını qoyduğu və Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilən müstəqil Azərbaycan incəsənətinin dünya incəsənətinə inteqrasiyasının ispatıdır. Akademik İsa Həbbəyli Firəngiz Əlizadənin Amiyanın müxbir üzvü kimi Azərbaycan elminin inkişafına böyük töhfələr vermiş, musiqişünaslıq elmini zənginləşdirən dəyərli ziyalılarımızdan olduğunu vurğulayıb, görkəmli alimə möhkəm can sağlığı, uzun ömür və yeni yaradıcılıq nailiyyətləri arzu edib. Yubiley tədbirində Amiyanın müxbir üzvü Rəna Məmmədovanın, Azərbaycan xalqının görkəmli bəstəkarı, Professor Həcər Babayevanın Firəngiz Əlizadə və Azərbaycançılıq, sənətşünaslıq üzrə fəlsəfə doktoru Gülarə Vəzirovanın Firəngiz Əlizadənin yaradıcılığı əsas mərhələləri və sənətşünaslıq üzrə fəlsəfə doktoru Dəsən Şahilə Qulamovanın Firəngiz Əlizadənin balet musiqisi mövzusunda məruzələri böyük maraq doğurub. Diqqətə çatdırılıb ki, Firəngiz Əlizadə görkəmli bəstəkar və musiqişünas olmaqla yanaşı, pedaqoji fəaliyyətlə də məşğul olub. Bəstəkarın yaradıcılığı musiqişünaslar üçün əsl tədqiqat mənbəyidir. O, hər zaman gənc bəstəkarlara diqqət və qayğı göstərir. Firəngiz xanımın yaradıcılığı yalnız ifaçılarımız üçün deyil, musiqi elmimiz üçün də dəyərli bir mənbədir. Elmi sessiyada Amiyanın vitse-prezidenti akademik İradə Hüseynova, Memarlıq və İncəsənət İnstitutunun baş direktoru Amiyanın müxbir üzvü Ərtəkin Salamzadə və digərləri görkəmli bəstəkarın ömür sərlaməsindən, zəngin yaradıcılıq fəaliyyətindən, Azərbaycan mədəniyyətinə verdiyi dəyərli töhfələrdən söz açıb, ona yeni yaradıcılıq uğurları arzulayıblar. Sonda Firəngiz Əlizadə çıxış edərək tədbirin təşkilatçılarına və iştirakçılara göstərilən diqqət üçün təşəkkür edib. O, Azərbaycan musiqisinin təbliği naminə bundan sonra da böyük əzmlə çalışacağını vurğulayıb.